Lumbar protez, implant üstü çıxan protezlər arasında ən çox tövsiyə olunan və ən ideal sayılan protezdir. Bu protezin digər implant üstü çıxan protezlərdən əsas üstün xüsusiyyəti ondan ibarətdir ki, bar protezdə implantlar xüsusi bar reys vasitəsilə bir-birinə birləşdirilir və implant üzərinə düşən güc paylanmış olur implantlar arasında. Və əlavə olaraq, bu protezdə mikro hərəkətlər daha az olur və rezinlərin boşalma müddəti də daha uzun müddətli olur. Bar protez aşağı sənədə 2 və 4 implant üstü hazırlana bilir, üst sənədə isə 3 və 4 implant üstü hazırlana bilir. Bu implant sayılarının artırılması bar protezin qollarının daha da uzun məsafəyə doğru artmasına kömək olur.